Ölkəmizin ümum təhsil, orta ixtisas və ali məktəblərində Ulu Öndər Heydər Əliyevin siyasi irsi, onun keçdiyi keşməkeşli həyat yolu, dövlət idarəçiliyi təcrübəsi, beynəlxalq siyasətdə qazandığı nailiyyətlər gənc nəslə öyrədilir. Azərbaycanımızın gələcəyi olan yeni nəsillərə Heydər Əliyev məktəbindən hələ çox şey öyrənmək tövsiyə edilir. Bakı Təhsil İdarəsinin məktəblərdə keçirdiyi seminarlarda bu bir daha vurğulanıb ki, Ulu Öndərin görmək istədiyi güclü Azərbaycan üçün mükəmməl qanunvericilik bazası yaradılmaqla bərabər iqtisadi inkişafın təməl daşları qoyulub, ölkənin müdafiə qabiliyyəti möhkəmləndirilib. Bir müəllim olaraq, bir ziyalı olaraq, bir vətəndaş olaraq hamı Heydər Əliyevdən öyrənməli. Biz gənc nəsli vətəndaşları cəmiyyət üçün məktəbdə yetişdiririk. Ona görə biz müəllimlər Heydər Əliyevin irsini daha çox öyrətməliyik. Biz də zaman-zaman vaxt-vaxt bunları müxtəlif dərslər vasitəsilə, dərsdən kənar tədbirlər vasitəsilə həyata keçiririk.